Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. İqlim dəyişikliyi bütün dünyaya təsir etdiyi üçün sentyabr ayında gözlənilməz hava hadisələri baş verir. Xarici mənbəyə istinadən xəbər verir ki, iqlim dəyişikliyi və qlobal istiləşmənin təsiri ilə sərt hava şəraiti qorxulu görüntülər yaratmağa başlayıb. Liviyada baş verən qasırğa fəlakətindən sonra 10 minlərlə ölü və bir çox insan itkin düşsə də yeni qasırğa ilə bağlı narahatlıqlar davam edir. Xanım meyxanaçı Samirə Yusifqızı güllələndi meyxanaçı TikTok platformasında trendə qoşulub. Onun bu görüntüləri müzakirələrə səbəb olub. Qeyd edək ki, sözü gedən kadrlarda Samirənin qızı Fəridə ona oyuncaq tapança ilə atəş açır. Ardınca isə ifaçı güya yaralanmış kimi yerə yıxılır meyxanaçı Samirə Yusifqızının qızı Fəridə ilə çəkdirdiyi videosu gündəmi zəbd edib.